2023-cü il ilk əvvəl Azərbaycan üçün məhz siyasi baxımdan müəyyən uğurlarla yadda qalmalıdır və düşünürüm ki, hətta tarixə də düşəcək. Birinci məsələ ondan ibarətdir ki, Çinin bir kəmər, bir yol layihəsində Azərbaycan aktiv iştirak edirdi və Azərbaycan öz xidmətlərini təklif etmişdi bütün iştirakçılara. Lakin sonradan bir kəmər, bir yol transformasiya uğradı məhz ABŞ-ın təzyiqi ilə. Çünki ABŞ imkan vermək istəmir ki, Çin bilavasitə qərbə daha rahat, daha tez, daha marşrutlanmış və belirlənmiş bir trayektoriyanı əldə etsin. Buna baxmayaraq, istənilən bir başqa postsovet ölkəsi ruhdan düşərdi və yaxud da başqa alternativ marşrutlar axtarırdı, amma Azərbaycan alternativ marşrutlar axtarmaq əvəzinə həmin marşrutları özü tərtib etməyə başladı. Bu, həmin Şimal-Canub layihəsində Azərbaycanın yerinin sabitlənməsi, həmçinin Fars körfəzi ilə Avropanı birləşdirəcək layihədə iştirak namizədliyi və digər daha 4 layihə var ki, o layihələrin hamısında da Azərbaycan öz iştirakını təsdiqləyib. Bu, Azərbaycanın neft sektoruna, qeyri-neft sektoruna iqtisadi keçidini sürətləndirən amildir. İkinci amil Ermənistanla aparılan danışıqlarla bağlıdır. Azərbaycan tək postsovet məkanında yox, bütün Avrasiya ölkələri arasında yeganə ölkə oldu ki, Avropanın ən böyük geosiyasi gücünə çevrilməkdə olan Fransanın təzyiqlərinə nəyəngisinə gəldi. Hətta Fransanın BMT-də 6 dəfə Azərbaycana qarşı qərar və qətnamə qəbuluna mani oldu və bizi həm qoşulmama hərəkəti dəstəklədi, həm də inkişaf etmiş ölkələrin dəstəyini aldı. Üçüncü məsələ Ermənistanla sülh prosesindən bağlıdır. Yəni, bu sülh danışıqları məsələsində Azərbaycan yenə də şərtlər irəli qoymaqla bahəm çıxış yollarını təklif etdi. Məhz bunun sayəsində Azərbaycanla Ermənistan arasında əsir və məhbus mübadiləsi baş tutuldu. Məhz bunun sayəsində Ermənistan rəhbəri nəhayət ki, anladı ki, vasitəçilərin prosesdə iştirakı mütləq şəkildə onların benefisiar roluna girməsi, yəni gəlir götürən, mənfəət əldə edən roluna girməsi ilə sonuclanacaq. Buna görə Nikol Paşinyan hakimiyyəti Azərbaycanla iki tərəfli danışıqların daha effektiv olduğunu anladı. Və mən əminəm ki, sülh danışıqlarının bu istiqamətdə davam etməsi yekun sülh sazişinin imzalanması ilə nəticələnəcək. Üçüncü məsələ Ermənistanda olan 8 kəndimizlə bağlıdır. Bu kəndlərin hamısını biz anklav adlandırırıq, amma bu o qədər də düzdür. Kəndlərin 4-ü beynəlxalq hüquq baxımından tam anklav sayılır. Yerdə qalan 4-ü isə Azərbaycan ərazisidir. Bu nə eksklav, nə anklav deyil. Bütün bunlara rəğmən həmin kəndlərin Azərbaycan yurisdiksiyasına, Azərbaycan ərazisində qovuşması ilə bağlı çox ciddi işlər görülüb. Həm baş nazirlərin birinci müavinlərinin daxil olduğu komissiyalar çərçivəsində, həm Azərbaycan Respublikası Prezident Administrasiyası və Paşinyanın hökuməti arasında birbaşa danışıqlardır və düşünürəm ki, yeni ilin ilk aylarında ilkin olaraq 4 kəndin qaytarılması prosesi başlanacaq. Daha sonra isə yerdə qalan 4 kəndin işğaldan azad edilmə prosesi olacaq. Bu da bizə çox ciddi geostrateji bir əhəmiyyətli bir kart blanş verəcək. Çünki 4 kənd Ermənistanın strateji marşrutları üzərindədir. Digər məsələ Azərbaycanın qoşulmalı hərəkatında iştirakı ilə bağlıdır. Azərbaycan indiyə kimi sıradan bir dövlət qismində qəbul edilirdi Avropada və ümumiyyətlə dünya siyasətində. Kiçik dövlətdir, 10 milyon əhalisi var. Ərazisi təqribən 90 min kvadrat kilometrdir. Yəni belə baxdıqda biz Moskvanın sakinlərinin təxminən 3-də 1-i, Parisin sakinlərinin 2-də 1-i və s. Amma və lakin, məsələ buradadır ki, Azərbaycan qoşulma hərəkatının real liderini çevrildi. Artıq unudulmağa başlamış Bandung anlaşmasını biz yenidən gündəmə gətirdik. Biz sübut etdik ki, hərbi siyasi bloklara qoşulmamaq həmin blokların üzvü olmaqdan heç də pis deyil. Geosiyasi və iqtisadi çıxarlar baxımından. Və ən nəhayət, Fransanın üzərimizə gələn təzyiqlərin nəticəsində biz geosiyasəti bir qədər də humanləşdirilir, bir qədər də insani sima verdik siyasətə. Yeni Kalidoniya, Côte d'Ivoire, Burkina Faso, Togo, Nigeria, Djibouti bu ölkələrdə artıq Azərbaycan bayraqları dalğalanır. Bu ölkələrdə Azərbaycan artıq özlərinə yerli sakinlər siyasi lider sayırlar. Digər məsələ, Qərbin, kollektiv qərb sözünü işlətmək istəməzdim, sonunda bunu demək istəyərdim. Xoşum gəlmir, çünki kollektiv qərb homogen bir struktur deyil. Amma qərbin bütün təzyiqlərinə rəhmən biz MDB daxilində əlaqələrimizi dayandırmadıq.
Rusya'yla əlaqələrimizi kəsmədik. İranla münasibətlərimizin normallaşma mərhələsinə qədəm qoymasına nail olduq. Tehranın çoxsaylı təkid və xahişlərindən sonra. Bütün bunlar qərb və şərq arasında siyasi qarşıdurma məkanına çevrilmiş Ermənistandan fərqli olaraq Azərbaycan 2023-cü ildə qərb və şərqin uzlaşma nöqtəsinə çevrilməyə doğru siyasət yürüdü.